Tam mərkəzdə Xırdalan şəhərində, Abşeron City yaşayış kompleksində. Bu kompleks Heydər Parkı ilə üzbəüz yerləşir. Əziz dostlar, ümumi sahəsi 40 kvadratdır, təmiz iç sahəsi də 40 kvadrat. Kondisioner və kombisi var, bütün əşyalı satılır. Yeni tikili 16 mərtəbəli binanın orta mərtəbəsidir. Binanın iki sürətli müasir lifti var, əziz dostlar. Ən elit komplekslərdən biridir. İki otağa düzəlmə, əsas qapıdan giriş isə daxil otu belə bir dəhlizi, sağ tərəfdə mətbəx hissəsi düzəldilib. Alıb rahatlıqla 400 manata kirayə verə bilərsiniz. Sağ tərəfdə qaydırıq şkafı dəhlizdə yığılıb. Ümumi sanuzeli. Tam yaşayışlı binada bütün kommunallar mövcuddur. Binanın iki sürətli müasir lifti, giriş həyəti var parking üçün. Buradan eyvana çıxış var. Evin isitmə sistemi kombidir. Mənzilin də baxışı binanın qarşısındadır. Heydər Parkında görür. Dəyərli dostlar, 94 min manat start qiymət təyin olunub. Real alıcı evə baxdıqdan sonra təbii ki, endirim nəzərdə tutulub. Nömrəmiz profildə qeyd olunub. Kimə maraqlıdırsa nömrə ilə əlaqə saxlaya bilər.